İki ildən artıq davam eləyən və bütün dünyanın düzənini dəyişən bu koronavirus pandemiyası təbii ki bizim ölkəmizə də təsirsiz ötüşməyibdi. Amma qeyd eləyim ki, ölkəmizdə pandemiyanın başlandığı dövrdən adekvat tədbirlərin görülməsi və atılan addımların atılması səbəbindən minimum zərərlərlə bu pandemiyanı başa vura bildik deyərdim. Düzdür, pandemiyanın tam bitməsi haqqında hələ söyləmək tezdir. Çünki xoşbəxtlikdən son həftələrdə, hətta ayda ölkəmizdə koronavirusa yoluxanların sayında ciddi azalma müşahidə olunsa da, amma dünyada olan epidemioloji vəziyyət, xüsusilə Çində olan son həftələrdə müəyyən şəhərlərdə artımın olması heç də pandemiyanın tam bitməməsini və ehtiyatın əldən verilməməsinin vacib olduğunu göstərir.